Bu kitaplar haqqında bizə və tamaşaçılarımıza bir məlumat verərdi. Mən köhnə kitablar kolleksiyam var, böyük bir kitabxanam var. Və verilişin mövzunu siz mənə deyəndə, mən onların ikisini gətirmək qərarına gəldim. Çox bu qədimi Qurandır. Baxa bilərəm. Bəli, bəli. Neçənci ilin? 1835-ci ildir. Deyirəm də, tarix yatır bu kitablarda. 186 yaşı var bu kitablar. 35 bizim Qurani Kərimimizdir, ən müqəddəs kitabımızdır. Bəli, vərəqlərindən. Çox təəssüf ki, bundan qədimini hələ tapa bilməmişəm, amma axtarışdayam. Amma yetərincə qədimidir və digər mən kitabı da görürəm. Digər kitabsa ümumiyyətlə unikal bir kitabdır. Bəlkə də Azərbaycanda yeganədir. Bu 1751-ci ilin Bibliyasıdır. 1751-ci il. Bu Yelizavet Bibliyaları adlanır. İcazənizlə tamaşaçılarımızla da bölüşərdik həmin kitabın görüş. Çünki yenə deyirəm, bunlar həcmini və ölçülərini göstərmək istəyirəm. Zəhmət olmasa. Buyurun. Təşəkkür edirəm. Bibliya 1751-ci ilə bu il məxsus Bibliya qalınlığıdır və bəli. Artıq təxminən 300 yaşına az qalıb. 270. 270-dir. 270 yaşı var. 270 yaşı var və verilişimizin önündə dediyim kimi dəqiq deyə bilərəm ki, Azərbaycanda hər kəs istədiyi dinə etiqad edə bilir. Biz çox konvensiyalı, multikultural, tolerant, humanist bir ölkə olaraq bundan başqa nə deyək ki, budur bunun əyani sübutu və bizim dəyərli Qurani-Kərimimiz.